Allah'ın Azərbaycana göndərdiyi Rəsulzadədən söhbət açırıq bugünkü real izimizdə. Bugün Rəsulzadəni dünən və əbədi olduğu kimi bir ehtiramla anırıq. Müzakirədə iştirak edəcək qonaqlarımız, araşdırmaçı, jurnalist Nəcibə Bağırzadə, müasirlik bucağında, türkçülük bucağında Profesor Nəsiman Yaqublu. Nəsiman müəllim, Cümhuriyyət süquta yetdi ifadəsi nə dərəcədə doğrudur? Bugünkü Azərbaycan Rəsulzadənin binasını qoyduğu həmin Azərbaycandırsa, Cümhuriyyət necə süqut edib? Əvvəl onu qeyd etmək istəyirəm ki, elə bizim 1991-ci ildə müstəqillik aktı qəbul edərkən, o aktda da yazmışdıq ki, indi bərpa edilən Azərbaycan Respublikası 1918-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin siyasi, hüquqi və mənəvi varisidir. Ona görə də bu hüquq əsas verir deyək ki, bizim bugünkü dövlətimiz, bugünkü Azərbaycan Respublikası Məhəmməd Əmin Rəsulzadənin və onun silahdaşlarının, onun əməl dostlarının 1918-ci ilin may ayının 28-də qoyduğu dövlətin davamçısıdır. Yəni, biz kök etibarilə 1918-20-ci illərdəki cümhuriyyətin davamçılarıyıq. 17 noyabrda mərhum prezident Azərbaycanın bayrağını ilk dəfə təqdim eləyəndə həmin ifadəni işlətdi. Heydər Əliyev dedi ki, biz onun məntiqi davamıyıq. Amma sonraki mərhələlərdə Rəsulzadə sanki biraz başqa məcraya yönəldi. Rəsulzadəni biraz elə bil ki, unutmaq istədik. Və digər tərəfdən, biraz da digər cəbhədə bütləşdirilmə apardı. Amma Rəsulzadənin real gerçəyi nədən ibarətdir? Onun haqqında çox dəyərli sözlər söyləmək mümkündür və dünyanın çox böyük mütəfəkkirləri, alimləri, dövlət və siyasiyyət xadimləri Məhəmməd Əmin Rəsulzadə haqqında çox böyük sözlər söyləyiblər. Amma bir söz mənim daha çox xoşuma gəlir. Onun yaxın silahdaşı, böyük mütəfəkkir Mirzə Bala Məmmədzadə bu sözləri söylədi ki, Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Milli Qurtuluş Hərəkatının böyük ideoloqudur. Yəni, Rəsulzadə Azərbaycan Milli Qurtuluş Hərəkatının əsaslarını işləyib, hazırlanmış, yazmış bir şəxsiyyətdir. Çünki bizim Cümhuriyyət mövcud olmamışdan öncə bu hərəkat başlayıb. Bu hərəkatı da başlayan Məhəmməd Əmin Rəsulzadə olub. Məhəmməd Əmin Rəsulzadə özünün Milli Qurtuluş Hərəkatının Xarakteri adlı əsərində yazırdı ki, Milli Azərbaycan Hərəkatı Şərqin Milli Qurtuluş ideyaları ilə Qərbin demokrasiya cərəyanlarını özündə birləşdirən bir hərəkatdır. Ona görə bu hərəkat həm keçmişi özündə bağlayır, Milli Qurtuluş ideyalarını, həm də müasirliyi özündə bağlayır. Məhəmməd Əmin Rəsulzadə haqqında yenə də ən gözəl sözləri söyləyən İran Senatının sədri olmuş, vaxtı ilə onunla birlikdə məşrutə hərəkatında İranda fəaliyyət göstərmiş, sonralar İranın Londonda, İngiltərədə böyük elçisi olmuş Seyid Həsən Tağzadə. Çox görkəmli bir şəxsiyyətdir bu şəxsiyyət. Seyid Həsən Tağzadə yazırdı ki, Rəsulzadə bütün ömrüm boyunca dünyada rastlaşmadığım fövqəladə nadir insanlardan biridir. Böylələrini nəinki bizim zamanımızda axtarsan, bütün dünyada rastlanmaz. Yəni, Rəsulzadəni biz Azərbaycanda fəaliyyət göstərən görürük. Burada yüksək şəkildə dəyərləndirilir. Biz İranda məşrutə hərəkatında görürük. Orada yüksək dərəcədə dəyərləndirilir. Rəsulzadəni Türkiyədə görürük. Türkiyədə yüksək şəkildə dəyərləndirilir. Sonradan Almaniyada görürük, Polşada görürük, Rumuniyada görürük və olduğu ölkələrin hər birində Rəsulzadə bir şəxsiyyət kimi dəyərləndirilir. Amma nə ilə? Əməli ilə, fəaliyyəti ilə və yüksək təmiz əxlaqı ilə. Eyni zamanda Rəsulzadə ortalığa əsərlər qoyurdu. İndi gəlin diqqət yetirək, Azərbaycan tarixi haqqında birinci Samballı kitabı yazan Məhəmməd Əmin Rəsulzadədir. Azərbaycan Cümhuriyyəti kitabı. Birincini yazan Abbas Qulağa Bakıxanovdur. Amma daha geniş dövr əhatə etməsi baxımından əsəri yazan Məhəmməd Əmin Rəsulzadədir. Güneydə bizim oradakı soydaşlarımız haqqında ilk kitabı yazan, araşdırmanı aparan Məhəmməd Əmin Rəsulzadədir. İran türkləri əsərini yazdı.
Nizami Gəncəvi haqqında. Bizim böyük şairimiz Nizami Gəncəvi haqqında Azərbaycan şairi Nizami əsərini yenə yazıb ortalığa qoyan Məmməd Əmir Rəssadədir. Azərbaycan Cumhuriyyətini elan edilməsinin əsas müəllifi Məmməd Əmir Rəssadədir. Biz müxtəlif adlarla dövlətlər qurmuşduq tarixdə. Şirvanşahlar olub, Ağqoyunlu olub, Qaraqoyunlu olub, Səfəvilər olub və s. və s. Amma Azərbaycan adı bəs necə oldu ki, Rəssadə? Mən bunu onun yazılarından öyrəndim. Rəssadə bu dövlətin adını Azərbaycan olmasında ona görə israr edirdi ki, Arazın o tayında yaşayan bizim azərbaycanlıların da bura aid olduğunu dünyaya sübut eləsin. Çünki Azərbaycan adı İranda vardı. Ostanlığıdır, orada türklər bizim soydaşlarımız yaşayan bölgənin adına Azərbaycan deyirdilər. İndi Rəssadə bu adı Azərbaycan dövləti verəndə. Siz bilirsiniz, İran qəzetləri Rəssadənin əleyhinə necə kampaniya apardılar? Rəssadə onlar hamısına cavab verdi. İndi niyə bu dövlətin adını Cumhuriyyət qoydu? Rəssadə qoydu. 1918-də yox, 1917-də Açıq Söz qəzetində Cumhuriyyət məqaləsi çap edildi. Yazırdı ki, bizə necə Cumhuriyyət lazımdır? Hələ 1917-ci ildir. Ona görə deyirəm, bu dövlətin ideoloji əsasları Rəssadə hazırlayıb. Yazırdı ki, bizə bir var Cumhuriyyəti xas, bir var Cumhuriyyəti ənam, bir var bütün xalqın Cumhuriyyəti, hakimiyyəti, bir də var bir qrup adamın, imtiyazlı adamın Cumhuriyyəti. Bizə Cumhuriyyəti ənam lazımdır, bizə xalqın Cumhuriyyəti lazımdır. Ona görə İstiqlal bəyannaməsində bəziləri bunu düzgün izah etmirlər. İstiqlal bəyannaməsində niyə o söz yazılıb ki, bu dövlət xalq cümhuriyyəti formasında təşəkkül tapır. Niyə xalq cümhuriyyəti sözü yazılıb orada? Ona görə ki, bir qrup adamın dövləti deyil bu. Bu, bütün xalqın dövlətidir. O sözü ona görə yazıblar orada, bizim istiqlal bəyannaməsində. Ona görə Məmməd Əmir Rəssadə üçüncü bir məsələ var burada. Azərbaycanın müstəqil dövlət olmasına tərəddüd edirdi çoxları. Mən ad çəkmirəm, onların hər birinin Azərbaycan dövlətçiliyi tarixında böyük xidmətləri olub. Amma baş nazir Fətəlixan Xoyskinin Azərbaycan parlamentinin açılışındakı sözünə fikir verin. Nə deyir orada? Özü də bunu Üzeyir bəy yazır, Üzeyir Hacıbəyli yazır. Deyir, çıxdı tribunaya, Fətəlixan bu sözləri dedi. Yatsaydık, bu bizim yuxumuza da girməzdi ki, biz müstəqil dövlət olacaq. Amma Məmməd Əmir Rəssadə nə yazır 17-18-də? Biz müstəqil dövlət quracaq. 1917-ci ilin aprel ayının 15-20-sində Qafqaz müsəlmanların qurultayında çıxış edir. Artıq Azərbaycana müəyyən müstəqilliyin bir hissəsinin verilməsi fikrini irəli sürür. Yəni, Rəssadə ideoloqudur. Eyni zamanda tərəddüd edənlər vardı. Bir qrupu deyirdi ki, biz müstəqil dövlət quramayacaq. Birləşək, Türkiyə ilə konfederasiya yaradaq. Onda Məmməd Əmir Rəssadə dedi ki, xeyr, biz müstəqil dövlət olacaq. Məsələn, Nurupaşa ilə problemlər yaranırdı. Rəssadə onu həll edirdi. Nəsiman müəllim, həmin dövrün siyasi mənzərəsində bir ekskurs edəcəyik. Mənə həm də Rəssadə bir ədəbi sima kimi maraqlıdır. Nəinki mənə böyük bir xalqa belə bir məamma var. Rəssadə təkcə siyasi imza deyil, həm də böyük bir ədəbiyyat imzasıdır, simasıdır. Şir Məmməd Hüseynovun bir xatirəsi var, deyir, 88-89-cu ildə getmişəm Türkiyəyə, İstanbulda Atatürk'ün ev muzeyində. Soruşdum ki, Azərbaycandan kiminsə kitabı var mı Atatürk'ün kitabxanasında? Dedilər, var, Rəssadənin Cumhuriyyət kitabını verdilər mənə. Dedilər, var, mən dedim ki, ona baxmaq olarmı, həmin o kitabı verdilər. Gördüm, qeydlər var orada, bir neçə qeydlər var və ən sonda xülasəni yazıb Atatürk. Bu, Rəssadə haqqında bir himndir. Atatürk'ün Rəssadəni necə görməsi. Fikirlər belədir ki, siz məndən 3 il sonra dünyaya gəldiniz. Rəssadəyə xitab edir kitabında. Mən sizdən 3 il böyüyəm. Amma bütün dünyada Türk'ün ilk bayrağını siz qaldırdınız. Və dediniz ki, bir kərə qalxdı bu bayraq, bir daha enməyəcək. Və ona görə də mən Türkiyənin də bayrağını bu sözlər üzərində qaldırdım. Türkün bayrağı heç vaxt enməyəcək. Balaca söhbət deyil bu. Bu çox ciddi məsələdir, bunu biraz da araşdırmaq lazımdır. Nəcibə xanım, ədəbiyyat imzası kimi Rəssadə necə təqdim oluna bilər? Bilirsiniz, çox maraqlıdır ki, əgər Məhəmməd Əmin Rəssadə Cumhuriyyətin qurucusu olmasaydı,
bir cumhuriyet imzasıyla tarihe düşmeseydi, o bir edebiyatşünas alim kimi, o bir publisist kimi, yazıcı kimi Azerbaycan tarihinde kalacaktı. Hatta bugün mübahisə etmək də olar. Məhəmməd Əmin Rəsulzadə daha böyük siyasətçidirmi, yoxsa böyük ədəbiyyatşünas alimdirmi? Bilirsiniz, təbii ki, cümhuriyyət heç bir dəyərlə ölçüyə gəlməz. Amma məsələ burasındadır ki, Rəsulzadənin publisistikasını oxuduqca, Rəsulzadənin elmi o əsərlərini araşdırdıqca insan İstər-istəməz düşünür. Bu, bilirsiniz, bir insanda, bir insanın fəaliyyətində, yaradıcılığında bu iki böyük dəyər necə eyni şəkildə inkişaf eləyə bilər? Rəsulzadə o əgər dövlətçilik baxımından yanaşsaq, Nəsiman müəllim dedi ki, o milli ideoloqdur. Rəsulzadənin cümhuriyyətə gətirən bir yola biz nəzər salsaq, Məhəmməd Əmin bəy fəaliyyətə başladığı ilk zamanlardan bilirsiniz nə ilə başlayır? 1903-cü ildə Şərqi Rusda bir yazısı çıxır. Deyir ki, artıq zaman indi təsəvvür edin nə zamanı idi? Cəhalət, yəni hər cürə gerilik Çar Rusiyasının baskısı altında yaşayan türklər və deyir ki, gəlin himmət eləyək, məktəbxanalar açaq, xəstəxanalar açaq. Yəni pillə-pillə əvvəlcə insanları sadəcə marifləndirmək. Daha sonraki mərhələlərdə görürsən ki, Rəsulzadə milli dil və milli təfəkkür uğrunda mübarizə eləyir. Bütün yazılarında bu məsələyə toxunur. Milli dil və milli təfəkkür. Bilirsiniz, o zaman idi ki, o Çar Rusiyasının baskısı altında olan Azərbaycan türkləri öz milli kimliklərini unutmuşdular. Ona görə Rəsulzadə onlara sənin dilin türk dilidir, sən türksən deyərək və məktəbləri yazırdı ki, məktəblər türk dilində olmalıdır. Bütün bu məsələləri bilirsiniz, pillə-pillə o Azərbaycanı, belə deyək ki, o cümhuriyyət dönəminə gətirdi, çıxardı. Çünki artıq bir türk olduğunu xatırlayan unutmuşdular, Rəsulzadə xatırlatdı. Onlar təkcə cümhuriyyəti Azərbaycanın tarixinə yazmadılar. Həm də Azərbaycan xalqını, sözün belə böyük mənasında, özünə tanıtdırdılar. Rəsulzadənin biz, məsələn, teatr haqqında da yazılarına rast gəlirik. Teatrla bağlı mən o yazılarını araşdırdım. Hələ söhbət gedir Cümhuriyyətdən çox-çox əvvəllərə, 13-cü, 14-cü illərdə. Deməli, teatr tamaşalarına baxır və orada hər tamaşadan sonra qeydlərini yazır və mütləq yazır ki, Alenskaya xanım Alenskaya fəna deyildi, ya Lizina pis oynamadı. Amma təbii ki, onların dilindəki bağlı qüsurları qeyd eləyir ki, yəni bir çox istəyirdi ki, Azərbaycanlı türk xanımları səhnədə olsun. Ümumiyyətlə, bilirsiniz, onun türk qadınları ilə bağlı bir yazısı da var. Orada da deyir ki, Türkiyədə xanımlar, məsəl üçün, necə geyinirlər, onların deyir, cəmiyyətləri var, onlar teatra gedirlər, səhərlər teatrlar xanımlar üçündür, axşamlar bəylər üçün və çox hiss olunur ki, o istəyir ki, Azərbaycan
Türk kadınları da bu sevinci yaşasınlar, bu azadlığı yaşasınlar. Çünkü orada qeyd edilir ki, yani Türkiye'de gördüğümüz o hanımlara verilen, elbette ki belli bir çerçevede azadlık ne İran'da deyir bunu görmesiz, ne de Qafqazda, yani bizim Azerbaycan'ı nəzərdə tutur. Ve Rəsulzadənin en büyük diye ki elmi işlerinden biri, edebi yazılarından biri Azerbaycan şairi Nizami eseridir ki bu məxsusi olarak qeyd olunmalıdır. Ona göre ki Azerbaycan şairi Nizami eseriyle Mehmet Emin Rəsulzadə Nizaminin məhz Azerbaycan şairi bir Türk olduğunu təsdiqlədi. Ümumiyyətlə Rəsulzadənin belə deyək ki yaradıcılığı, fəaliyyəti o 17 yaşından ta son ömrünün son günlərinə qədər Çar Rusiyası ilə Bolşevik Rusiyası ilə yəni mahiyyətini dəyişməyən Bolşevik Rusiyası ilə mübarizəyə həsr eləmişdi. Niyə? Ona görə ki öz milletinin istiqlalını istiyirdi. Çar Rusiyasından bu yana Bolşevik Rusiyasına kadar hamısı Azerbaycan bayrağının kabul eləmək istəmirdilər, Azerbaycanın dövlətçiliyini kabul eləmək istəmirdilər, müstəqilliyini kabul eləmək istəmirdilər, bununla barışa bilmirdilər. Ona göre de Rəsulzadə bütün hayatını, bax o düşüncelere, o fikir toxumlarını səpməklə, Rəsulzadə bir milli mücadilə nümunəsi kimi milli mücadilə 17 yaşından proseslərə qoşuldu ömrünün və sonuna son günlərə qədər. Bu davam elədi. Rəsulzadənin səsinin, səs yazısının Azərbaycana gətirilməsi sizinlə bağlıdır, Nəsimə müəllim. Bunun xatirəsi maraqlı olar, yeni olar tamaşaçılar üçün. Qeyd edim ki, yəni Rəsulzadənin səsinin gətirilməsi maraqlı bir hadisədir. İndi onu danışacağım, amma bircə əlavə edim, icazənizlə danışım, çünki bunu mütləq mən deməliyəm ki, Rəsulzadənin Azərbaycan xalqı qarşısında ən böyük xidməti onun xalqımıza, millətimizə siyasi düşüncə və siyasi şuur gətirməsi oldu. Çünki 20-ci əsrin əvvəllərində Rəsulzadənin mübarizə apardığı dövrdə gürcülərin siyasi partiyaları vardı, ermənilərin siyasi partiyaları vardı, amma bizim siyasi partiyalarımız yoxdur. Bizdə ancaq xeyriyyə cəmiyyətləri formasında mövcud idi. Rəsulzadə yazırdı ki, siyasi firqələri olmayan millətin siyasi duyğusu və siyasi düşüncəsi ola bilməz. Ona görə bizə siyasi partiyalar lazımdır. Ona görə də birinci milli partiyanı Rəsulzadə yaratdı. 1913-cü ildə Rəsulzadə qayıtdı, gəldi Azərbaycana. Həmin vaxt Azərbaycan mühitinə baxın, Əli bəy Hüseynzadə yoxdur, gedib Türkiyəyə. Əhməd Ağaoğlu yoxdur, gedib Türkiyəyə. Boşluqdur. Bax, bu boşluğu doldurdu Rəsulzadə siyasi təfəkkürü ilə və siyasi fəaliyyəti ilə. Ona görə də Azərbaycan Cumhuriyyəti ki, biz danışırıq, bu cumhuriyyətin əsal təməl prinsipləri həm də siyasi təşkilatların yaranmasından başladı, o təşkilatı Məmməd Əmin Rəsulzadə yaratdı. Bəzən indi açıq danışaq bu verilişdə, qoy elə çox istəyərdim də ki, bu efirə geçsin, çünki qapalı qalmasın. Bəzən deyirlər ki, niyə Rəsulzadənin adını daha çox hallandırırsınız? Tutaq ki, Fətəli Xan Xoyskinin yox, niyə Topçubaşovun yox? Onlar hər biri Azərbaycanın dəyəridir. Amma faktlara fikir verin. 1917-ci ildə hələ Əli Mərdan bəy Topçubaşov Kadetlər Partiyasının üzvü idi. Kadetlər Rusiyanın partiyası idi. Və Kadetlər Partiyasının proqramında yazılmışdı ki, biz Çar Rusiyasını dəyişirik, monarxiyadan xilas oluruq, konstitusiyalı Rusiya yaradırıq. Əli Mərdan bəy hələ müstəqil fikrə gəlməmişdi. Fətəli Xan Xoyski də Kadetlər Partiyasının üzvü idi. Fətəli Xan Xoyski də o fikirdə idi ki, gəlin biz Çar Rusiyasında Çarı devirək, konstitusiyalı Rusiya yaradaq. Müstəqil Azərbaycan sözü yoxdur burada. Müstəqil Azərbaycan fikrini Məmməd Əmin Rəsulzadə gətirdi. Niyə bunu qısqançlıqla qarşılanır? Niyə bu qarşılanır? Fakt axı bu. Açın baxın da tərcümə hallarına. Baxmayaraq ki, hamısı bizim dəyərlərimizdir. Amma Rəsulzadə qabağa düşdü axı. Dedi bizə Çar Rusiyası, bizə konstitusiyalı Rusiya, demokratik Rusiya, bizə heç bir aidiyyət yoxdur. İndi görün Rəsulzadə nə yazdı? Dedi ki, inqilabdan inqilaba da fərq var. Dedi, bir var Rusiya inqilabı, bir var Rus inqilabı. Bunun bizə aidiyyəti yoxdur. Dedi, Bolşeviklərin 1917-ci ildəki Oktyabr inqilabının bizə aidiyyəti yoxdur, o Rus inqilabıdır. Rusiya inqilabının bizə aidiyyəti var 1957-ci illər. Çünki biz onda Çar Rusiyasının tərkibində yaşayırdıq. Görün, nə qədər analiz verir, təhlil verir.
Ona görə də Rəsulzadə ideoloqudur və onun xidmətləri dəyəndirmək lazımdır. İndi keçirəm səs məsələsinə. Mən 89-90-cı illərdə Türkiyədə araşdırmalar aparırdım Rəsulzadə ilə bağlı. Çoxlu sənədlər topladım, çoxlu faktlar topladım. Amma eşitdim ki, onun səsi var. Amma bu səsi əldə edə bilmirdim. Səs Məhəmməd Kəngərlidə idi. Bizim böyük abimiz, böyük mücahidimiz Məhəmməd Kəngərlidə Rəsulzadənin silahdaşında. Mən onu çox xahiş etdim ki, o səsi verin, mən Azərbaycana aparım. Dedi, yox, hələ orada Sovet hökumətidir. Siz hələ müstəqil deyilsiniz. Müstəqil olmadığınız halda mən Rəsulzadənin səsini ora qoymaram, geçsin. Nə vaxt müstəqil olacaqsınızsa, onda o səsi biz gətirib sizə verəcəyik. Əmanət əxlaqı. Əmanət əxlaqı. Deməli, mən çox israrlarla xahiş etdim, alınmadı. Mən Ankaradan qayıtdım, gəldim İstanbula. İstanbula gəldim, axırıncı gündür, sabah Bakıya gələcəm. Yenə də zəng etdim Kəngərliyə. Dedim, Məhəmməd bəy, yenə o səsi bəlkə heç olmasa mən dinləyim telefonda mümkünsə. Siz o valda yazılıb, plastinka val. O patefonda qoyulur da, o müasir şeylərdə ona qulaq asma olmur texnologiyada. Nəysə, dedi, yaxşı. Dedi, onda baxıram, sən çox israrlısan. İstəsən, əlində imkan varsa, o səsin yaza da bilərsən. Məndə Yusuf Gədikli adında dostum vardı İstanbulda, indi də var. Mənim çox dəyərli dostumdur, o mənə çox köməkdir Rəsulzadənin işsinin araşdırılmasında. Yusuf bəyin evində diktafon vardı. Mən o telefonda səsə qulaq asdım Rəsulzadənin səsini və diktafona yazdıq onu. Və o səsi gətirdik Azərbaycana. Amma gələndə o dövrdə 20 yanvar hadisələr baş vermişdi və bir də Tiflisdə hadisələr gərgin idi. Ona görə də Sovet sərhədçiləri lent yazılarıydı, video görüntüləridir, bunları müsadirə edirdilər, qoymurdular keçirməyə. Orada bir nəfər mənə dedi ki, bu Sovet əskərləri də Sovet sərhədçilərinə hərəsinə bir paçka sigaret ver, səni yoxlamadan buraxacaqlar. Mən də onlara hərəsinə bir paçka sigaret aldım, verdim, doğrudan da yoxlamadılar, səsi götürüb gəldik, indi səsin dilləndirilməsi məsələsi var. Azərbaycan televiziyasında 1991-ci ildə, Fevral ayının ikisində o dövrdə bir dalğa verilişi vardı. Televiziyada çox məşhur verilişidir. Bəli, bəli. İlqar Əlifoğlu. Bəli, Çingiz idi, İlqar idi. Onun əsasını Osman müəllim qoydu. Deməli, ilk dəfə olaraq orada səsləndirildi Rəsulzadənin səsi. Yəni, demək istəyirəm ki, çox sevindim və çoxlu böyük marağa səbəb oldu Rəsulzadənin canlı səsinin eşidilməsi. Və bu səs 1953-cü ildə Amerikanın səsi radiosuna yazılıb, Rəsulzadə Amerikaya getməyib. Gəlib o səsi yazıblar, o plastinkanı da bağışlayıblar Rəsulzadəyə, Rəsulzadə də onu bağışlamışdı Məhəmməd Kəngərliyə. Məhəmməd Kəngərli mənə deyir ki, Rəsulzadə deməli o 28 may münasibəti ilə Azərbaycan xalqına müraciətdir. İndi Məhəmməd bəy deyir ki, Rəsulzadə çıxışı hazırlaşır. Amma mənə dedi ki, gəl bir az Azərbaycan dialekti ilə daha çox danışaq ki, mənim müraciətimdə Azərbaycan dialekti tam səslənsin. Çünki Türkiyədə yaşayıram, türkçə sözlər işlədirəm. Mən də istəyirəm Azərbaycanca sözlər daha çox, o səs ki var, o səs də işlənsin. Elə təzəcə başlamışdıq danışmağa, dedim ki, Məhəmməd bəy, şimdi sən nədən danışacaqsan? Dedi, yox, Məhəmməd bəy, işləri körradım. Sən elə indən şimdi dedim. Biz şimdi deməli deyil, yaxı, indi deməliyik. Yəni, belə maraqlı epizodlar deyil oldu. Sonra doğrudan da gözəl müraciətdir o. Siz fikir verirsinizsə, Rəsulzadə çox gözəl natiq idi. Üzeyir bəyin sözlərini deyirəm, fikrimi yekunlaşdırıram. Rəsulzadə çox böyük natiqlik qabiliyyəti vardı. İndi Üzeyir bəy deyir bunu. Üzeyir bəy deyir ki, Rəsulzadədə çıxış edərkən başqalarında olduğu kimi əl-qol atmaq, üz-gözünü turşutmaq, başını oynatmaq belə hallar yox idi. Bəs nə vardı Rəsulzadədə? Dediyi sözün doğruluğuna insanları inandırmaq qabiliyyəti. Səsinin intonasiyası. Dediyi sözün doğruluğuna insanları inandırmaq qabiliyyəti. Siz fikir verirsiniz, orada axırda o şeir deyir. Görün, necə gözəl onu tələffüs edir. Çünki Rəsulzadə Azərbaycan dilinin gözəlliklərini bilirdi. Buyurdu. Bəli, bizim... Bu dildə düşünürdü. Düşünürdü və bizim mətbuat tarixində ilk dəfə Azərbaycan türkçəsində olan qəzeti, açıq söz qəzetini də Məmməd Əmir Rəsulzadə yaradıb. Rəsulzadə dilimizi təmizləyib, biz heç ona danışmadıq. Azərbaycan dili, Osmanlı... Azərbaycanda siyasi şuuru Rəsulzadə yaratdı dedik, amma ilk nizami ordunu da müstəqil Azərbaycanda Rəsulzadə yaratdı. Ümumiyyətlə, Rəsulzadənin xidmətləri çoxdur. Rəsulzadə bir milləti mübarizəyə hazırlayan bir şəxsiyyətdir. Siyasi cəhətdən, mədəni-kültürəl cəhətdən, ədəbi cəhətdən, dil cəhətdən, dilimiz də pis gündə idi bizim.
Osmanlı türkçəsi ilə doluydu, ərəb farsı ilə doluydu. İndi baxın, o dövrdə çıxan tutaq ki, qəzetlərə, bir də Rəsulzadənin nəşr etdiyi açıq söz qəzetinə. Açıq söz aydın oxunur, o bir qəzetlər oxumaq olmur. Gərək bir lüğəti götürəsən, bir-bir onları oxuyasan. İkinci bir məsələ nə idi? Rəsulzadə milli dirilik fəlsəfəsini yaratdı, sistemini yaratdı. Nədir milli dirilik? 7 məqalədən ibarət olan əsər. İstiqlal sözünü Rəsulzadə ilk dəfə orada işlətdi və əsaslandırdı. Bəziləri başa düşmür. 1913-dən danışıram, 14-dən danışıram. Dirilik jurnalında ilk dəfə Məmməd Əmir Rəsulzadə yazdı ki, bir var sosial tərəqqi, mənəvi tərəqqi. Yazırdı ki, sosial tərəqqi iki yerə bölünür. Bir var maddi tərəqqi, bir var mənəvi tərəqqi. Maddiyyətən inkişaf etməkdəndirsə, mənəviyyətən inkişaf etmək lazımdır. Çünki mənəviyyətən inkişaf istiqlal aparır, maddiyyətən inkişaf yox. Maraqlıdır. Baxın, Ərəb ölkələrinin gününə. Maddiyyətən inkişaf edib, amma mənəviyyətən inkişaf eləməyib. Siyasi cəhətdən inkişaf eləməyib. Ona görə deyir ki, bizə mənəvi tərəqqi lazımdır. Mənəvi tərəqqinin ən yüksək göstəricisi nədir? Rəsulzadə yazırdı. Siyasi şuur, istiqlal şuuru. 14-də yazırdı bunu, hələ 18-də 4 il var. Rəsulzadə hazırladı toplumu. Toplumu mübarizəyə hazırladı, əsaslarını işlədi, hazırladı. Ona görə də istiqlal fikri 1918-ci ildə təsadüfən atılmadı ortalığa. Bu, əsaslı şəkildə Rəsulzadə tərəfindən işlənildi, ortalığa qoyuldu və gerçəkləşdirildi. Hocam, həmin dövrdə Azərbaycan şair yazıcılarından kim vardı Rəsulzadənin yanında? Ən böyük şairimiz Əhməd Cavad idi. Azərbaycan bayrağına, Azərbaycan əsgərinə, vətənə, millətə. Çünki bizdə o dövrdə bu mövzuda şeirlər yox idi demək olar ki. Bayrağa kim şeir yazmış? Cəfər Cabbarlı da epizodik olaraq. Və Cəfər Cabbarlı, sonra Əlabbas Müznib, Ümgülsüm xanım. Rəsulzadənin bəli Seyid Hüseynin həyat yoldaşı Ümgülsüm xanım və bir də əmsi qızı. Bəli, əmsi qızı. Bir də Vəsilə xanım olub. Vəsilə xanım haqqında məlumatlar çox azdır. Bizim ədəbiyyatçılar nə isə o xanımı araşdırmır, çünki onun əsərləri çox azdır. Amma Azərbaycan əsgərinə birinci şeir yazan Vəsilə xanım olub. Yəni demək istəyirəm ki, bir nəsil yetişdi. İndi fikir verin Üzeyir bəy. Üzeyir bəy başladı marş yazmağa. Yusuf Vəzir Çəmənzəminli həmin vaxt bir məktub yazmışdı Üzeyir bəyə. Yazırdı ki, Üzeyir bəy, biz marş yazmalıyıq. Çünki marş insanı coşdurur. Göz yaşı, kədər ruhlu yazılar, əsərlər yazmaq lazım deyil. Marş yazmaq lazımdır ki, insanlarımız coşsun. Doğrudan da həmin dövrə baxın ədəbiyyatına. Marş ruhunda şeirlər yazıldı, himnlər yazıldı, çoxlu yazılar ortalığa qoyuldu, əsərlər ortalığa qoyuldu. Bu mənada mən demək istəyirəm ki, bir sistem şəklində cümhuriyyət mövcud oldu. Cümhuriyyətə bir sistem kimi baxmaq lazımdır. Müasir, layiq, Avropa dəyərlərini və şərqin qurtuluş dəyərlərini özündə əks etdirən bir Azərbaycan xalq cümhuriyyəti. Ona görə də cümhuriyyət haqqında biz görsünüz, hər zaman sevgi ilə danışırıq. Rəsulzadənin gənclərə, bax, buradan bütün Azərbaycan gəncliyinə, bundan sonraki nəsillərə də, bundan əvvəlki itirilmiş gəncliyinin arxasıca düşən hər kəsə tövsiyə edirəm bir vətəndaş kimi. Gedib həmin o gənclərə müraciətini tapsınlar, oxusunlar Rəsulzadənin. Bu kontekstdə nə dərəcədə layiqik? Düşünürəm ki, Rəsulzadəyə bizim borcumuz çox böyükdür. Ümumiyyətlə, Rəsulzadə belə bir tarixi şəxsiyyətdir ki, biz heç zaman onun borcundan çıxa bilməyəcəyik. Ona görə ki, bir millətin ən böyük sərvəti dövlətdir ki, Rəsulzadə o sərvəti bizim üçün yadigar qoyub. Bir millətin baş ucalığı, tapına biləcəyi ən mübarək bir varlıq bayraqdır ki, o Rəsulzadənin yadigarıdır. Bu mənada biz onun borcundan necə çıxa bilərik? Amma düşünürəm ki, Rəsulzadə həm tarixi, siyasi xadim kimi, bir tarixi yazan bir şəxsiyyət kimi, tarix kitablarında bir ədəbiyyatşünas alim kimi, publisist kimi ədəbiyyat kitablarında, ali məktəblərdə mütləq şəkildə tədris olunmalıdır. Biz əgər gəncliyimizi mərd, mübariz, gerçəkdən millətini sevən, bayrağını sevən, dövlətini sevən, yəni bu sevda yolunda, cəhənnəm odlarında yanmağa hazır biri kimi yetişdirmək istəyiriksə, biz mütləq Rəsulzadəni öyrənməliyik. Başqa çıxış yolu. Nəcvə xanım, şükürlər olsun ki, bizdə belə bir fakt yoxdur. Dünya siyasi arenasında biz çox rast gəlmişik, bir həqiqəti ümumiyyətlə danaraq ləğv eləmək istəyirlər.
milletin şuurundan. Bir de o həqiqətin yanına balaca-balaca həqiqətlər koymakla, yani həqiqəti çoxaltmakla. Ama günəşin yanına ne kadar işıq koysan da, günəş öz yerində qalır. Mənim çox sevdiyim bir hadisə baş verdi İncə Sənət Müstəvisində. Heydər Əliyev Fondu son iclas filmini çəkdi və orada həqiqətin yerini dəqiq göstərən bir cümlə işlədilir. Cümhuriyyətin qurucusu bir mənalı şəkildə Rəsulzadədir. Və ümumi anlam, məna, mən belə başa düşdüm ki, bəli, həqiqətən də mesaj bundan ibarətdir. İndiki Azərbaycan Cümhuriyyətin varisidir, o Cümhuriyyət dağılmayıb, indi də bugün də davam edir. Filmi düz anlamışam, yoxsa yox? Doğrudur. Mən Rəsulzadənin fəaliyyətini bir məqamda deyim. Yekunlaşdıraq ki, yəni Rəsulzadə sonradan mühacirət dövründə də yaşadı. 35 il əlavə Azərbaycan istiqlalı uğrunda Polşada, Almaniyada, Rumuniyada, digər ölkələrdə mübarizə apardı. Beynəlxalq təşkilatlarda, Prometey təşkilatında, Qafqaz Konfederasiya Şurasında çıxışlar etdi və Sovet rejimi əleyhinə kəskin mübarizə apardı. Və onun sözləri ilə fikrimi yekunlaşdırıram ki, ey gənclik, səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkülatla yüksəldərək dedi ki, bir kərə yüksələn bayraq bir daha inməz. Əlbəttə ki, sən onun ümidlərini qırmayacaq. Bugün Azərlərin yanıq ürəklərinə yenən o bayrağı təkrar o bina üzərinə dikəcək, bu yolda ya qazi, ya şəhid olacaqsan. Bax, budur Rəsulzadə. Azərbaycan Xalq Cümhuriyyəti öz Rəsulzadəsi ilə, öz Məhəmmədi ilə Azərbaycan tarixinə bir təbiət hadisəsi olaraq düşdü. Biz təbiət hadisələrində yanlış axtarmırıq. Heç kəs şəlaləyə baxıb demir ki, bu şəlalə oradan deyil, bu biri tərəfdən axsaydı daha yaxşı olardı. Amma biz şəlalənin imitasiyasında yanlışlar görə bilərik. Rəsulzadədə yanlış axtarmayaq. O bir təbiət hadisəsi olaraq Azərbaycan tarixində qaldı, gəldi və yaşayır. Bütün cavablar yanlışdır, həqiqi olan suallardır. Çünki zamanla cavablar dəyişir, suallar isə yox. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan üçün necə bir elçi idi? Bu haqda düşünək. Özünüzə yaxşı baxın, elə bizə də.